Rəşid, hanı Rəşid? Rəşid, yanımda yanımda. Ölkəmizdə doğuş zamanı növbəti dəfə ana ölümü baş verib. Hadisə Quba Regional Perinatal Mərkəzində qeydə alınıb. Qubanın Üstəqasım kənd sakini 25 yaşlı Abbasova Aynurə Ayəddin qızı doğuşdan sonra baş verən qanaxma nəticəsində dünyasını dəyişib. Aparılan tədbirlərə baxmayaraq, ananı xilas etmək mümkün olmayıb. Onun dünyaya gətirdiyi qız uşağı isə sağ qalıb. Mərhumun yaxınlarının sözlərinə görə, son ana qədər ananın vəziyyəti normal olub. Hətta tibb işçiləri doğuş zamanı dünyaya gələn qız uşağına görə quşduluq da alıblar. Onlar xəstənin vəziyyətinin pisləşməsini gizlətdiklərinə görə həkimləri günahlandırırlar. Hazırda faktla bağlı Quba rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Ana ölümünün səbəbi tibbi ekspertizanın rəyindən sonra məlum olacaq. Qeyd edək ki, 14 ay öncə ailə həyatı quran Aynurə Abbasovanın bu ilk doğuşu idi. Binəli Tosayev, Quba.